Sumqayıtda Arçelik mağazasının açılışı oldu. Prospekti 5-ci məhəllədə Arçelik Məişət Avadanlıqları mağazasının açılış mərasimi keçirildi. Açılış mərasimində sadə vətəndaşlarla bərabər Türkiyədən dəvət olunmuş iş adamları da iştirak edib. Çıxış edənlər bildirdilər ki, bizim strategiyamız çərçivəsində məişət texnikasını insanlara daha əlverişli şərtlərlə təklif edirik. Artıq Sumqayıt sakinlərinin tələbatlarına cavab verən, lazımlı bir məhsulun əldə edilməsi üçün şəhərin kənarına çıxmağa ehtiyac yoxdur. Sumqayıt əhalisi bu mağazada kondisyonerinden paltar yanına, soyucusundan televizoruna, evler için, iş yerleri için bütün meşet teknikası avadanlıklarını temin edebilecekler. Yerindece banka gitmeden 24 aya kadar kredi imkanımız var. Bütün filiallarımızda, bütün abiyetlerimizde. Tek şahsiyet vesikesiyle il sonuna kadar 31 dekabra gününe kimi bütün Arçelik mağazalarında, bütün alışverişlerde 15% indirim olunacak. Qeyd edək ki, Arçelik mağazalar şəbəkəsinin Sumqayıt şəhəri 5-ci məhəllədə 11 ünvanında kiçik və böyük məişət texnikası, kompozitor avadanlıqları, ütü, televizorlar, soyuducular, paltar yuyan maşın və digərlərini görmək mümkündür. Burada alıcıların rahatlığı üçün mağazada bir sıra əlavə xidmətlər təşkil olunub. Kreditlə alışın sənədləşdirilməsi, çatdırılma və quraşdırılma. Təcrübəli və ixtisaslı satış məsləhətçiləri lazım olan texnikanın seçimində sakinlərə kömək edəcək. Mərasimin sonunda sakinlərə püşkatma yolu ilə Arçelikin məhsulları paylanıldı. İlahi Əkbərqızı, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.